Selam dostlar, kanalıma hoş geldiniz. Bugün Call of Duty'nin yeni bir bölümüyle karşınızdayım. Video kesmeden önce videomu beğenip kanala abone olmayı unutmayın. Keser videomuza. Bugün size Call of Duty'de size bıçak modunu göstereceğim. Yani ki burada sopalar ve taşlar var. Yani elbizi kesenle insanı silahsız zatsız bıçakla yer öldürmelisiniz. Size göstereyim oyunu modunu. Bundan əvvəlki bölümdə sizə ölüm matı modunu göstərmişdim avtomatla. Yəni o videoda girib baxa bilərsiniz. Keçə videomuza və saniyə dolsun. Bu oyun modu yəni çox gözəl moddur. Yəni siz öz şəxsi bıçağınızla insanları öldürə bilərsiniz. İndi takımla bölüşdük. Görək. Deməli bizdən 40 səviyyə var, 83 səviyyə var, onlardan isə 78 və 80 səviyyələr var, yəni çox güclü ola bilərlər. Mən hələ oyunu yeniyəm deyər, hələ ki 15 səviyyəyəm. Deməli, əlimizdə belə bir bıçaq var. Deməli, bıçağımız da qırmızı rəngdədir, bunu da mən oyundan almışdım. Adamı gördüm. Aha, birini öldürdüm. Sonra belə bir balta var. Bu baltanı da ki, elə ki siz fırladırsınız. Baxın. Aa, o attı mənə. Onda da həmki baltadan var imiş. Göstərəcəm sizə bir dəqiqə. Gördünüz? Yəni təzən baltanı götürüb yeyiz. Bunu da öldürdüm. Görən neçə kil alacaq? 2 nəfər öldürdük hələ ki. Deməli, sonra belə yanğın yeri var. O mənə attı, mən də onu attım. O da ölməlidir. Deməli, 3 nəfər. Hələ ki 3 nəfər öldüm ki. Arxanda kimsə var. Aha, öldürdük. 4 nəfər. O güclüydü. O səbəs kostümdən birini ki, məndən güclüydü. Hər iki 4 nəfər öldürmüşük. Yaraladım. Aha, öldürdüm. Qısasımı aldım. Sonra qıraqda bir gördüyünüz sarı belə bir şey var. Onu basanda içinə tullanıb belə darmadağın indiyisiniz. Belə pıqqıraqda. Dəlmədi. Aha, qızı da öldürdüm. 6 nəfər hələ ki. Baltamı alam ki. Bu nədir belə? Aha, ox atan deyəsən. Kasadan da belə şeylər çıxır, yəni silahlar. Oh. Görə kim vura biləcəyik. İkisini də birdən. 8. Aha, 9. 10. Və görə 11-i vura biləcək mi? Aha. Aha, 11-i də vurdu. Be careful. Friendly Molotov. Molotov is ready. 12-i də vurdu. Öldürdü. Deyə bir qısasımı alacaq. Məsəkən. Məsəkən, qıratdaş sarı yeri dağıdacaq.
Fəzlən onu adam toplaşan yerdə istifadə edəcəm ki, hamısı olsun. Hərə ki 13 nəfərdir. Yaxşı. Gəlmədi. Hələ ki 12 nəfər öldürmüşük, görək. Hara getdi bu? Bu hara getdi? Deməli. Oh, kimsə... Atamla öldü, deyirəm də. Onlar, o qıza bir dənə qəşəng zərbə yendirəcəm. Dostlar, başqa videoların gəlməsini istəyirsə, fərqli-fərqli oyunlara YouTube yorumda yaza bilərsiniz. İkisini də öldürəm. Deməli, 13. On dört. Kaç gibi böyle bu elimdeki bıçak ile atıcı olmayan yani bundan vurardık. Bu 78 seviyede. Ben son 5. Ama abi ki ben bunu çok öldüm şu an. 5 de beraberik. Evet, otaklara böyle karma karşı otaklar var. Hap tərəflədi. Görmədim, görmədim. Araladım onu. Aa, sardın istifadə elədi. Deməli, ikinci yer oldu. Deməli, 16 puan mənim, 20 puandakı bu həmçi qızdır. Ya o sarı şeyini öldürdüm ha. İndi isə başqa xəritə modu qoyacağım. O xəritə modunda da bıçaqdan istifadə edəcəyik. Görək nə olur. Açılsın oyun. Kartda diş şirkəti hələ tapanca modunda olmuyor. Daha mən olsam da tapanca modunu qoyardım. Deməli birinci qız aldı. İkinci mən, ikinci dəki zəntə görsən sıxıldı. Qazandığımız isə 1292 oldu. 6-cı kademiyaya gəldi, çatdı. Üzərin basaq. Bəli dostlar, indi ikinci oyunu da təzədən bir dənə də bıçaq modu ataq. Həmişə kimi. İndi başqa xəritə düşsün, görək başqa xəritədə nə edə biləcək, həm də xəritə dəyişmiş olar. Deməli, birinci oyunda biz 14 nəfər öldürdük, amma abi ki, onunla güclü idilər. Yəni ki, hashtag-ki səviyyə var idi. Mən isə 15 səviyyə, mənə oyuna təzə başlamışam. Görək, bu oyunda neçə nəfər öldürəcəyik. Deməli, bizdə 27, 32, 37, 15 səviyyə var. Onlardan isə 37, 30, 32, 10 səviyyə var. Demək olar ki, eyniyik. Görək, necə öldürəcəyik bunları. Xəritəni göstədir. Başladıq. Burada hər kəs təkdir. Bunu öldürməliyəm. Bir nəfər. Öldürdü. Bir nəfər öldürmüş hələ ki.
etməliyik. Baltanı, balta bizə çox lazım olacaq. İki nəfər. Burada atışmadı. Üç nəfər. Dört nəfər. İndi isə qoy gəlsinlər. Öldü, öldü. Ölmədi, hələ yangı attım, ölmədim. Hələ iki dört nəfərdir. Altı, beş. Altı. Nerede ora? Enemy Molotov. Friendly Molotov. Altı, kaçmadı. Yetti. Öldürdü. 8 nəfər edək. Deməli 11. Beş sayıram mı? Hey, bir onları da tutar. İki nefer de buradan 17. Of, 18. Çok geçtim. Son sorda olacağım. 19. Özüm de öldürdüm. 19. Demeli. 20. Ne oldu? Aa, şimdi sıra. Deneyim. Deməli belə dostlar, videonun da sonuna gəlib çatdıq. Birinci oyunda 14 nəfər, ikinci oyunda isə 20 nəfər öldürdü. Bu isə 34 kill eləyir. Nəsə dostlar, videonu bəyənib kanala abunə olmayı unutmayın. Bir də dostlar, asan skill videolar da var, onları da bəyənə bilərsiniz. Aşağıda girib izləyə bilərsiniz və texnik videolara da baxıb like ata bilərsiniz. Deməli, 15 səviyyədən 16 səviyyəyə qalxdıq. Nəsə dostlar, sağ olun, salamat qalın.